Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Rusiya sülhməramlıları 2020-ci ilin noyabrında Qarabağa daxil olanda onların uzun müddət ərzində ölkəmizdə qala biləcəyi təhlükəsi vardı. Teleqraf.com xəbər verir ki, bunu politolog Elxan Şahinoğlu deyib. Onun sözlərinə görə Rusiya sülhməramlılarının Azərbaycan ərazisində qalması üçün əsas qalmayıb. Stat. Rusiya sülhməramlılarının ölkəmizi tərk etməyə başlaması 2-ci Qarabağ müharibəsi, o cümlədən Qarabağda separatizmə son qoyduqdan sonra növbəti uğurumuz sayıla bilər. Çünki Rusiya sülhməramlıları 2020-ci ilin noyabrında Qarabağa daxil olanda onların uzun müddət ərzində ölkəmizdə qala biləcəyi təhlükəsi vardı. Bu təhlükə ötən ilin sentyabrında Qarabağa tam nəzarətimizi bərpa etdikdən sonra ortadan qalxdı və Rusiyalı hərbçilərin ərazimizdə fəaliyyətlərini davam etdirmələri üçün heç bir əsas qalmadı. Buna baxmayaraq, bəziləri məsələyə yenə şübhə ilə yanaşır, Rusiya daxil olduğu yerdən çıxmır kimi fikirlər səsləndirirdilər. Halbuki Azərbaycanın yaxın tarixdə Rusiya hərbi bazalarından qurtulmasının iki müsbət nümunəsi var. 1990-cı illərin əvvəllərində Rusiya bazaları Azərbaycan ərazisindən çıxarılmış, 2012-ci ildə isə Rusiyanın Qəbələdəki RLC fəaliyyətini dayandırmışdı. Bu iki nümunədən çıxış edərək, Rusiyanın Qarabağdakı azsaylı hərbi kontingentinin də ərazimizi tərk edəcəyi ehtimalı yüksək idi. Doğrudur, Kreml hərbi kontingentinin çıxarılmaması üçün müxtəlif bəhanələr axtarırdı. Gah ermənilərin geri qayıdacağını deyir, gah da mina təmizləmə fəaliyyəti ilə məşğul olacaqlarını bildirirdi. Mina təmizləmə işi ilə peşəkarlar məşğul olur. Bunun üçün aylarla kurslar keçirilir. Sıravi hərbçilərin bu işlə məşğul olmaları təhlükəlidir. Maraqlıdır ki, Rusiya hərbi kontingentinin Qarabağı tərk etməyə başlamasından bir gün əvvəl Dövlət Dumasının ermənipədəst deputatı, komitə sədrinin muavini Konstantin Zatulin söyləmişdi ki, Rusiya hərbi kontingentinin Qarabağda qalmasına ehtiyac qalmayıb. Demək, onun Kremldakı qərardan əvvəlcədən xəbəri olub. Doğru qərar veriblər. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.